kanala abunə olmağı və bildirişləri açmağı unutma. Sən aç. Açmayan qapısını açarlar. Ya bax. Qoymadı açamı. Nəysə. Və opşim, deməli ikinci dəfə keçmək qərarına gəldi ikinci sonluqla və ən son save elədiyimiz yer buradır. Burdan irəlidə save eləyə bilmirik. Nə qırmızı kraska? Qırmızı kraska, biz aborigenik. Tez o getdi bilə tez-tez. Bunu ayrıca video kimi paylaşaram. Ora girmişik, orada mənalı şey yoxdur. Yemək var, içmək var. Yes. O da yox imiş, ancaq parça dərmandır. Bəs bura haradır? Bura çıxışımızdır. Hə. Ulda, timinin iyisini alıram. Nə? Timinin iyisini alıram. Timinin iyisini al, fas. Ölübdür da meydinin iyisini. Daha nə, gözlər, keçən dəfə kofi içmiş burada, yemək, içmək, kofi. Bəbişlər, gözlər qoy, bəbiş üstümə tullansın, keçən dəfə qoymadım bilə. Üstümə tullansın. Tullan bilə. Tullan üstümə, bəbiş. Qoy bilə, gözlər qoy tullansın, qoy tullansın, şey eləyim, tenis oynayım onlarla. Bəh, tullansın. Alınmadı. Birinci top səhv getdi. Burda nəsə olmalıydı ya, buradakı şəkillərdə gözlə. Aa, burada şey var idi, ha, qurumsa. Amma bir dənə sual verim, biz... Ay bilə, buna bax, hə! Dağıtdın, Mag dağıtdı. Oy bilə, bura gəl, sevdim, çox bobat şey kəşirədim. Ay bilə, nə həng var imiş burada. Ay, anda deyil, qurumsaq idi. Bir dənə burda öldü. Ula! Yetim, məndə polun zirəklisiz döyündə onun olur. Əy, döyürük. Döyün. Gəldək, bir bombatın zir olsun. Öldü tacı. O, bunun dərisində şey olur, elə düzatmək. Ölməz. Creepy armor bilər. Kimi olmur ya bunun ətini? Tökülüb hə onun ətini. Yersən sən canım utandın ətini. Amma aborigen ye etsə mən də yemərəm ey onu. Bilə, adada qalsaydım mən nə bilim, nə yeməzdim ki. Bilə, axıdı bala bu. Sən göy yeməzdin də baba. Bunun gözünə bax, bunun gözünə bax. Bunun gözünə bax. Əmin sənin gözlüdür. Amma gözdür, görmüsən mənə baxır. Valla, mən başqa şey oxşadıram, bu nəsə. Sətəf səhvdəm saftdır bir əz, elə bilir gözdür. Ə, başın çı saftdır. Yəni, bu Meganın dədəsinin leşini tapmadıq biz. Valla, onu mənsədə tapan yadında deyil, kim görmüşdü onu. Bəlkə özünü asandı burda kişi. Yox. Özünü asaydı, amma özünü asaydı uşaq, amma nə biləm. Mən şeydə bilirəm, birinci versiyada Meqan dədəsi elə Meqan olan otaqda olurdu deyəsəm. Yo, ondan əvvəlki otaqda olur, buralarda olmalı bir yerdə. Ondan əvvəlki də yəni, hələ ondan əvvəlkində deyilik. Nə bilim mə? Gəlin, görün bura. Şəqərdə, hanı şəqərdə? Aa, şeydə, bir dənə problem var, biriniz ölsəz mən sağaldaram da, xaric edirəm. Nə mənə də? Bir nənə dostu sağaltmaq misiyam var. Hayb belə. Babaş bizdə achievement xəstəsidir. Oyunlara achievementları keçməlidir. Bir şey deyim, achievementı keçmirəmsə niyə görə mən oyuna pul verirəm? Bir şey deyim, achievement istəyəmdir. Məncə oyunda achievement olmalı. Gör nə deyirəm, bir viz şey geyinin də xarş edirəm. Ceyran dərisi paltarını. Yox. Nətəri bir də görüm. Ceyran dəri paltarını geyin bir dənə. Aysal, bana bütün koruman getdi da düzdə ye. Hə, öldürməksən, öldür. Hə, yox, paltarımı çıxar. Qeybəl ya. Gözdə, özüm sağaldacam uzaqdır. Haradasan, ha? Ta sənsən, Ramıq, ta sənsən, sən xətirmə. Hoppa. Mən ləsəydim, mənə çoxdan dövmü öldürmüşdün, sevdim. İndi macan doldurmağa bir şey verir, yaxşı. Hala, süper, sənə pilus mix verim.
Amma sən achievement istəmirsən də ona görə sayış eləmirəm. Hala. Achievement-in nə xeyri var səncə? İndi sən üçün da... yoxdur da. Gözlə. Enerji plusdur o. Mən zələm gedib ki, vəbşi qoyurlar achievement-i. Onu yığışdırmalıdırlar oyunlarda. Niyə ki, bro? Abi, məncə çox yersiz şey. Achievement-in xüsusi yeri var. Yəni, achievement olmaq mənə maraq var. Achievement-lar, hə, yəni... Abi, abi, işlər, gəlin döyün. Biz burdan gəlməmişik indi. Yox. Yox. Gəl. Hanı bəbiş? Tana. Ola bilər. Nəsə, şaşlar da götürmürsünüz da. Amma bunu nəyə qaralıb, hə? Yanıblar. Bləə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 
Parça. Mənə dərman lazımdır, çox lazım. Məndə 5 dənə istəyirəm, verim birini. Yox, yox, yox. Tapacam, Vova tapdım, gördük. Qaqraz 3 dənə, məndə 2 dənə idi. Gözə biraz içim birini. Dərman bolluğudur, qoy birini içim birini. Bütün adamlar sizə. Amma qısa dəfələrlə demişəm, indi də deyirəm. Real həyatda elə eləmə, artıq da deyə içim zad yox. Bax, şəstə bura. Aa, şey. Aa, gözdə. Aaa, dədəsini tapdım. Septim ucu elə, gözdə, septim, girmə, girmə, girmə. Dədəsini tapdım, dədəsini tapdım. Harada? Gözdə, sən... Buraya buradadır. Dədi, dədi. Dədi is dead, dədi ölüb. Və budur, bizim uşağı götürən budur. Görsünüz, qırmızı boyanıb. Əslində, Meqanın dədəsiymiş. Biz bunu necə görməmişik? Dəqiq, çəkilin, çəkilin, çəkilin. Sənin bilə. Septim. Çəkil orda. Dəqiq, çəkil, poş alsın. Kaset var burada. Second artifact test. Gözdə görmə. Baxıram. Ana kaset. Baxıram gözdə. Second artifact nədir amma kapitana? Hadi girməyin də ağzımın içinə. Kaset istəyirəm. Stolun üstündəydi amma. Vso. Printerin içində kağız var. Bilə, mən niyə baxamıram kasetə? Çünki kart rekorderin yox. Baxdın sağ kaseti ver bizə. Alın. Gözdə, budur. Tape, artifact test. Görək necədir. Şey də bu, təyyarəni düşürən səhnə. Təyyarəni yox, testdir, testdir, testdir. Ha, indi biz də gedib test edirik, gəl. Yetim, bu dəfə kim açır qapıyı? Bu dəfə mən açıram, amma qoymaz keçində bir çəkim. Sən açmadın, qapı qapı. Yox, qapını mən açmadım. Sən açdın, Meqana gir, Meqan sənləmədin. Ha, mən də yenə açmadım. Qoymaz açmadın. Video çəkirdim. Qoymadınız bilət, mən açım qapını süfdəliyim. Aaa, Timi, anan ölsün Timi, dədən ölsün Timi, Timi, nə arıblar sənə ölüb Timi. Ölüb anam falan görəm. Gör bilmirəm ölüb də. Timi, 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 nə arıblar sənə, Timi, Timi. Ay, soyuqsan amıq. Başını çıxar şart. Gəl Timi, gəl, gəl, yaxşı olacaq hər şey. Gəl. Rəhmət, bilə, anası rəhmətə gedir bunu, nə danışarım mən? Anası hamısından əvvəl ölüb. Deyən anan görmək. Bu nədə amma? Hehehe, o kim nə olan qıram? Mən. Aa, qonaq var burada. Ciddi sən, öldür geçsin. Olmaz bilə, oğlumla bu səhnəni bilə heç kim pozmamalıdır. Ay bilə, bəyəxtən onlar... Ala, robotu, sox gözünə bilə. Aha. Müsiqi dəyişir hə onda. Nə? Müsiqi gəlir hə deyəsən. Haa. Haa, bizə gəlir. Ay bilə, çox, bilsəm, ət zirəhində geyinmişəm, çox mənasız görünür də, əlimin üstündə əl var. Əlimin üstündə göz var. Bizə o müsiqi gəlmir, amma sən bilirəm az müsiqi gəlir. Belə dın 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 falan. Haa, belə epik mahnı, uy bilə, uy bilə, reaksiya verdi. O, belə bir tərzdə mahnı. Reaks, dılda yox.
Kim var o deyir burada bayaqda? Yedim, ben tez bir dənə bir şey deyim sizə. Artifakt hardadır? Bax, mənə bir dənə sual verin. Artifaktın özü bu Tuza second artifaktdır və birinci artifakt hanı? First artifakt. Budur, budur. Birincisi bax budur. Timin içinə soxduğumuz. Bunu şey gücü var, insanları diriltmə. O birisinin də ki radio falan bir şey elektrik maqnit əlaqələri dayandırma. Tak, bu qapı nədir bəs? Hə, bu qapı bağlıymış. Amma mən də gözləyirəm qapını açacaq. Hə, yemək, içmək. Qəpi tatıblar, sağ olsun. Bir dəqiqə, indi biz burada durmuşuq, o niyə iş dinləmir? Çünki bizi görməyib hələ. Ağız! Amma kişə düşmədə axı animasiya. Mazafaka. Şəkilməz, elləməyin, ay qızım, şirif olmasın. Ha, bu maçda işlədi, bu maçda işlədi. Məndə işləmədi, sən öl. Ay bülə. Dənə döyün bəlkə can azaldı. Döy bülə. Əvvəlmə, yazığı niyə vurursan uşağı ləqazıq vəcəyir. Abi, mənə barmaq edir. Sən sən az. Barmağını kəsə onun. Ağzına bax bunun ağzına. Rak oldu. Əvvəlmə. Əsəbəri pozdur Allah, haqqı vurma. Aa, cüz qızı, cüz indiyə qalmışdır bəyin. Doğra! Doğra bilə! O Yoy, qaç, indi qaç, indi qaç. İkinci boss fight, naxud. Tak. Bu bir. Ay bilə, içindən keçdi. Aaa! Nol? Mən ya? Ala. Mənə yanıma atmayın, amıq. Ay içindən keçir bomba, sən öl, yandırın onu. Ay bülə, ağız nə istəyirsən? Babaşdan get yapır. Özə. Babaşdan yapır. Dinamit harda, dinamit tapan bura mı? Mən bayaqda dinamit atıram bura. Get, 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 get. Bülə, mənim şuna qaçır, mənim şuna qaçır, mənim şuna qaçır, mənim şuna qaçır. Nağar, dəhət doğdu, sən öl doğdu bu. Partladı. Bomba attım. Bomba ne attım amma? Amık. Bomba attı. Dinamitin yeri yanımdan çıktı inansız. Of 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 of. Of. Saç lakını çıxar bile. Ay bile çıxart da zaj kalkan dalba yok. Uzaklaş uzaklaş. Uzaklaş parkiye zaten. Bildim. Düz divar attı bile. Dünyanın o bir başına. Yandır bile. Yo yo harap füsyo. Oy bile. Tema de. Yandır bile. Abi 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 abi. Vertolyot. Y***nı vertolyot. Doğra bile katana ilə. Katana ilə. Gözdə enerji miks yiyim. Öldü. Qoy götürüm. Öldü ta. Ağo götürüm. Mən götürəm gələsinə. Qoyma də götürəm. Sö getdi, salafana pükələni özdə qızdı. Hə, kapraz da hazır. Amma ko səs niyə qutarmadı? Nəsə məndə qutarıbdı. Hə, məndə indi. Ay, bir dəqiqə buranı yaxşı qutarmamışıq biz. Bəlkə burada nəsə maraqlı bir şey var. Axtaraqda. Niyə bir asandı o? Bəlkə bildik deyə. Ə, bilir, görmürüz, bayaqdan bıçaqlayırdı şey elə. Sövdü. Canını azaltdı. Nəs, gəlin gedək. Amma məndə xırt-xırt səslər gəlir, elə bir balacalar var burda aradasa. Ə, gəl! Aa, uğraş çox maraqlı bir yerdəyəm bu dəqiqə. Gəlin, getdi ikinci dəfə timini. Aa, ikinci sonluq oynayırıq bu arada, xatırladaq. Ha, yəni... Gəlin prinsipi, gəlin yenə olsun sizə. İmdə, hamını anladırsan da falan, baxın falan. Eyni şeyi camata izlədirsən ikinci dəfə. Ay, belə çox əclahcasın onları. Üçüncüsündə o belə olmayacaq falan gələ. Üçüncüsünü də izlətdirirsən. Bax, bax, baş yatmaq olur ancaq. Hə, gördüm. Yəni, damıq, burada save eləməyin mənası yoxdur axı. Sonra gəlmişsən, son momenti, qapıya girməmişsən əvvəl, ay, belə yuxum gəldi, save eləm, yatım, gedim.
Görə zarafat bu oyunda yatmağın nəsi gameplay dəxlisi var yoxsa yoxdur, mən tələ də başa Ha, düşmürəm. yok elbette. Gameplay Neyse. yoxdur, prosto oyunçu yorulanda Mən necə oldu sizdən tez çatdım, uğraşdım. abi mən nətər oldu qayıtdım geri. Mən səptəmdə alıcı gedirəm, bu xıya Abi mən də bəlası. geldim eyni yerə qayıtdım. Allah necə mal adamlarsınız siz. Mən önce buradayım bayaqda. Ay Daha önce bir şey oynadım. Ay kız elimden düştü ya sen öyle. Beyrəm de ben götürüp takacağım Ama ona gözde daha animasyasını görmemiştim onun. göre. Hadi. Bu ben koydum. Evet kız düştü elimden. Kız üstünde dava gedir. Yes Ver bura bile kızı. Ver bura. koydum. Ara koydun yere koydun. Orası. Ne koy Bak ver. yaxşı gözüm var. Göz de yaxşı Hamınızı oldu. öldürərəm bile kız üstünde. Ver bura, git buradan. Bak gözde tez olsun. Ver bile. Timinin dedesi benim bile. Qıraqda kalsın, hamısısın. Sen pox isen. Ölmüşüm. Öl bile indi. Dikir. Daha deli olursan ha. Başa kaldır açayım vereceğim. This is my bitch. Bu ne ya? Yanır bile. Abla kız yere düştü. Ha, düz değil. Ha, yadıma düştü. Bu da kötü adamsan ola. Sen çıkart bir de tak. Takım bile ola. Amıq bilən gözlüyün, şeytan, mən bu daşı istifadə edəməliyəm. Əlin yanacaq. Yanmayacaq. Aa, yandı. Atmır da. Dalbayob. Ne daş şunu daş? Amak o topu yandıranda bildim ki elinde yanır sen. Ay bile bu boyda et gördüm ardı mı? Çıktı. Daha kardan keçir diyor tarafa. Burada O da. bile vampir okşuyorlar ya bunlar ya bu. Gelin dolun Elif'te. Ama buralara hiç bakmadınız siz. Kanlı yerlere. Baktık. Azıcık Çetin'e bakmışız. Find the sacrifice bile. Gittik. Ben babası gözlemleyeyim. Yatağa babasız gedirik. Oğraş ben nasıl kalkacağım? Gözləyərsən lifti. Aşağı indirərik. Mən səni gözləmişdim. Gəl, da gəl səni gözləyirik. Ona Mən kim siz tanıtsın? qalxanmadınız, hə? Aa, bax, Qalxa dərsləşir. bilərdik, qalmadıq, qalxmadıq, gəl. Bilən qal orada görməzə qalxmaq olur. Qalmaq olur. Çıx görərsən. Ayca bastı bu. Daha doğrusu sən. Ətli zirehli. Bir dənə Qapıya əlinə bax, bağlı. əlinin üstündə göz var. Sol əlin, Doğru da bilə. sağ əlin. Doğru da bilə. Yetim kapının içine Belə keçmişsin. Yetim kapının içine keçmişsin. moddu, siz bilmirsiniz. Ha kesmişsin. Cezanın babası geçmişti. Bura bombadır. Magdi'de çektin yukarıdan. Sen ne der geçtinse ki sen dedim ben de hele. Qonaq Aa. karşılıysan Gel yani. Gedek bəh bəh bəh. El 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 Ay, aparaq oyda ona qəşəkliyinə zordu uyda gör görməmiş. Uy, nə sən yer mənzərələrini görürəm. Uşaqlar el eləmiyiniz. Aa bura nə qəşəkdir. Nə uyda. Burada belə şeylər var imiş. Hə daha seçim eləyək. Mən bunu seçirəm falan. Gəl gəl gəl. Mən burada yap Gəl. burada. Gəl. Bas Mən bilə timini şəkillərimizi aldıq. Davay. Davay Max, sən də şəkillərini al. Şəkilini al. Kim vurdu? Sailor Moon'un gücü. Timin'in ucu Sailor Moon'un gücü. Yok. Okuma da götürdüm ama. Ha indi bana gör neyin girik. Bu da ikinci sonluk. Çok içinize maraqlıdır mesela. Activate. Yes. Activate. Yes. Deyirəm Yes. sağ. Timin'in ucu. Artefaktın gücü. Mənim əlim damıq bu. Mən basıram. Amma nə bilim kimin əldi. Bak Amma hamımız basırız zirehimiz mənə itdi bak. ha. Hamımız arxa Ben de arxaya, hamımız qucaqlaşıb eyni anda basırıq.
Deyməli. O evlə neyinir bu? Foka çıxar. Amma kartoşka yoxdur elə o. O bir qustu. Gözdə. Dalğan gördünüz siz? Intergalaktik orqazm. Kosmik orqazm, kosmik orqazm bu. Ge, oy bla. Oy bla. Eyni reis dilə, eyni reis dilə. İndi də paxın uşağını qaçırmalıyıq. Yo, qaçırmışım şey. Timurca sağaldı. Ciddi zəni. İndi biz dərdik. Diyanaya biz aparmırıq, uşaq götürmürük. Yedik. Ya, Timi sağaldı, şovda oyanacaq. Ha, one year later. Bir il sonra, bir il sonra. One year later. Bir son. Bəncə bu son daha yaxşıdır. Gəlsən bu sonda. Ha, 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 nədir? Ay, yaxşıdır deyəndə görək də nə olur. Çıxar, sus. TV star, author and real life plane crash survivor. Millət kim sorda düzəldi? Uşağa bax. Millət təkrar eşidirəm orada. Biriniz keçirin mikrofonu. Ora. Bad nə demişəmsə düz demişəm. Uşaq götür oxşayır. Sən üstü sən. Əlimizdə də müasir balta. Uşağa bax. Zamkan yedir. Yes, ZX. Həmən baltadır deyir. Müasir balta. Ayda, bunu kəşf eləməsəydik görəsən. Nə? Bu, heç nə başa düşmədim. Amma bu xilas olunur, şahada götürür, kitab yazır, məşhurlaşır. O da deyir ki, dur oranı taxtan bizə göstər, gör nətər qırırdın ağaçları. Özdəm. Arvadının verilişidir, ha bu deyəsən. Ta bilmirəm arvadın verilişidir yana. Ona nə sevinir, nə sevinir, amma aburgenlərin arasını atsaydılar sən heç elə eləməzdin. Gəl bunu kəsib yey, fotoqram. Ətdidir. Amma ağzı çox yekədir onun. İndi şey olur da, flashback olur, dəli olur. İndi olur da. Bax, nə baxsadır? Səsəncilə xoruşum mənim baxsıdır. Qayt kəl... Onun rojasını gördün sən. Öldər uşaq, uşaq itirdi, sudur qa. Zamkanya. Amma təkcə Zamkanya olmayın da ağzından emirdək kimi şey çıxır. Yox. O işlə, meydanın eyni şey olur. Çıxır. Çıxmır. Temo orada da. Ay, oyan, oyan, ay, oyan evə çatmışıq. Avtobusda gedəndə arxalarda mən. Oyan, ha, yox, özünə gəlir uşaq. Öldü. Burasını görməmiş. Ha. Mən sadə deyirəm, sonluğu dəyişiblər. Aa, nə qədər. Axıra qədər baxın indi. Axıra qədər, hələ davam da olmalıdır. Yox, mən də artıq şey verdi, başarım verdi. Mənə də verdi onu. Oh. Mən sadə demişdim, daha sonluq əlavə ediblər. Bunu mən də görməmişəm. Nixuya alaşmalar. Küçün, küçün alın. Deyək, sifatımızı göstərməyəcələr, yox. Əv göstərdim. Göstərəcələr, görəsən gözlə. Bizim oyuncu. Timi! Timi də amıq böyüyür. Gözlə. Özə yeni yetmədi, ona bax içir alkaş. Xatsazada da bax, özdə... Sən kimi, tək yaşıya və içir. Ayda, site 2. Ay, blə, The Forest 2-yə göndərmədir bu. Ay, blə. Ay, blə, ay, ay, fuck. Ay, blə. Özün saxlayır ki, indi bu ki, öyle şey eləməsin. Uy, blə. Səhərdən bildiyin kimi timidir. Üzündəki çapxı görmədin? Ay, sonra düzdür ya çapxı. Sənin timinin axı götü oxşuyurdu, bu biraz normal bir şey oxşuyurdu. Saça çıxdı, damıq, saça çıxdı. Sus, bax, nə qulaz? Uy, blə, ikincisi bu sonluq daha maraqlıymış, hey, o birisindən. Nə oldu ki burada, pa? Amma bax, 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 nə əlavə eləyiblər? The Forest 2-yə göndərmə əlavə eləyiblər.
sonluğu dəyişiblər. Əvvəlki sonluqda nə tər idi? Əvvəlki sonluqda prosta Timi ağzından o sən demiş Meqanın içindən çıxan çıxır, pis yox, qutarır olurdu da. Burada elə deyil. Burada məli başlı Zephyrst 2-yə göndərmə eləyiblər. Görmüsən yuxarıda yazmışdı Site 2. Site 2 yerləşmə 2 deməkdir. Yəni ikinci adanın yerləşməsi. Və adanın şəkli var idi. Amma şeydə, hə, amma şeydə ad nədir? Yəni Timin içində qalıb da olsa.